Qəbələ növbəti dəfə Beynəlxalq Musiqi Festivalına ev sahibliyi edəcək. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçiriləcək festivalda Rusiya, Türkiyə, Cənubi Afrika, Amerika Birləşmiş Ştatları, Kanada, Fransa, Avstraliya, İsrail, Ukrayna və Koreyadan dünya şöhrətli dirijorlar, musiqiçilər və kollektivlər iştirak edəcək. 6-cı Beynəlxalq Musiqi Festivalı üçün açıq səma altında müasir səhnə quraşdırılır. Ölkənin paytaxtında və digər turizm şəhərlərində festivala dəvət lövhələri musiqi sevərləri möhtəşəm bayrama dəvət edir. Təşkilatçılar ölkə əhalisinin və xarici qonaqların Beynəlxalq Musiqi Festivalına diqqətini cəlb etmək üçün Qəbələdə 15, Bakıda 8 reklam lövhələri quraşdırıb. Həmçinin Şəki, İsmayıllı, Şamaxı və Gəncə şəhərlərində də bu plakatlara rast gəlmək mümkündür. Открытие фестиваля осталось 4 дня. Festivalın açılışına 4 gün qalıb. Hazırlıq işlərinin yekunlaşması üçün isə daha 2 gün lazımdır. Gördüyünüz kimi səhnə və zal artıq hazırdır. Yalnız yerə xalça döşənməsi və stulların yerləşdirilməsi qalıb. Şəhərin hər yerinə reklam lövhələri vurulub. Paytaxtda da reklamla bağlı işlər görülüb. Sabahdan etibarən səs və işıq avadanlıqları quraşdırılacaq. Ayın 21-də bütün bu işlər tamamilə yekunlaşacaq. Qeyd edək ki, 6-cı Qəbələ Beynəlxalq Musiqi Festivalı Mədəniyyət və Turizm Nazirliyinin təşkilatı dəstəyi ilə keçirilir. İyulun 23-də start veriləcək festival avqustun 2-sinə dək davam edəcək. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Kanal S xəbər.